Türkiye'ye yönelik düşmə münasibətdə olan bir sıra ölkələr, Fransa, Yunanistan, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı və Ermənistan tədricən Türkiyənin cənubi sərhədi boyunca və İraq Kürdistanı bölgəsində diplomatik və iqtisadi iştirakını gücləndirir. Bununla eyni vaxtda İran tərəfindən başçılıq edilən bölgəsəl müqavimət oxu adlı hərbiləşdirilmiş birləşmələr getdikcə Türkiyəyə qarşı daha qatı düşmənçilik münasibətlərinə başvururlar. Nədən ki, sonuncular Kürd Fəhlə Partiyası yezidlərinin çoxluq təşkil etdiyi Sincar yaşayış məntəqəsində artan təhlükəni görürlər. Bu barədə Middle East Eye informasiya analitik portalının səhifələrində martın 11-də siyasi şərhçi Tamer Bədavi yazıb. Avropa Ərəb bloku və İran Ankara ilə İraqdakı savaşda hesabı əsaslanan kəbindən xeyli uzaqdır. Amma bu döyüş 2021-ci ildə Türkiyə üçün mürəkkəb məsələyə çevriləcək. Məqalə müəllifinin yazdığına görə bu zaman nəzərə almaq lazım gəlir ki, Kürd məsələsi hələ də Türkiyənin öz ərazisində həll edilməmiş qalmaqdadır. Türkiyənin bəzi rəqiblərinin İraqa təsiri yenilik deyil. Məsələn, Fransa İraqa çoxdan maraq göstərir və bu zaman onun xristian və digər azlıqlarına xüsusi diqqət yetirir. Ötən ildən Fransa İraqda hiss olunacaq diplomatik təşəbbüslər göstərir. İyulda, avqustda və sentyabrda Şərqi Aralıq dənizi bölgəsinə yüksək səviyyəli səfərlərin yer aldığı bir vaxtda Şərqi Aralıq dənizində Türkiyə və Yunanistan arasında gərginliyin sərt şəkildə artması bunun nəticəsidir. Parisin bu fəallığı həm də Türkiyənin İraqda PKK-ya qarşı apardığı hərbi kampaniyanın güclənməsi ilə üst-üstə düşüb. İraqda çoxdankı daha bir oyunçu da Birləşmiş Ərəb Əmirlikləridir və o, İraqdakı Kürd bölgəsinə əhəmiyyətli iqtisadi təsirə malikdir. Birləşmiş Ərəb Əmirlikləri və Səudiyyə Ərəbistanı da Kürdlərin üstünlük təşkil etdiyi Suriya Demokratik Qüvvələrinə Suriyanın şimal-şərqində son 10 ildə dəstək verir. Suriya Demokratik Qüvvələrinin tərkibində aparıcı güc Kürdlərin xalq özünü müdafiə dəstələridir. Rəsmi Ankara onu terror təşkilatı hesab edir. Həm də o zamanki Kürd dəstələri Birləşmiş Ştatların birbaşa hərbi dəstəyi ilə Barack Obama'nın prezidentliyi dövründə meydana gəlib və indiyə qədər Amerikalıların Suriyada açar və faktiki yeganə müttəfiqi olaraq qalır. Ərəb siyasi şərhçi hesab edir ki, Avropanın Ərbilə və Bağdada yönəlik artan qulluğu son nəticə etibarilə onların Ankara ilə danışıqlarda mövqeyinin güclənməsinə xidmət edir. Fransa və Birləşmiş Ərəb Əmirlikləri güman ki, onun hərəkət verici qüvvəsi olublar ki, Yunanistanı və Ermənistanı Bağdadla və Ərbil ilə diplomatik yaxınlaşmaya yönəldiblər. Avropa və İraq arasında qarşılıqlı fəaliyyətin bu güclənməsi Fransa, Birləşmiş Ərəb Əmirlikləri, Yunanistan, Kipr və Misir arasında 2020-ci ilin mayında qəbul edilmiş və Türkiyə əleyhinə yönəlmiş birgə bəyanatdan sonraya təsadüf edir. Afinada Parisin təcrübəsini təkrar edib və özünün xarici işlər naziri Nikos Dendiası ötən ilin oktyabrında Bağdada səfərə göndərib. O vaxtdan bəri Yunanistan İraqda PKK-ya görə Türkiyəyə qarşı sərt ifadələr işlətməyə başlayıb. Ermənistana gəlincə demək lazımdır ki, Bədaviyə görə bu ölkə İraqdakı razılaşdırılmış diplomatik istəklərə Ankaranın Qarabağ münaqişəsində Bakıya dəstək verdiyinə görə qoşulub. Bundan az sonra Ermənistan Ərbilə baş konsulluq açıb. Eyni zamanda Türkiyənin İraqdan və Suriyadan keçən PKK şəbəkəsini kəsmək ambisiyaları İraqdakı İran yönlü hərbiləşdirilmiş birləşmələrin güclü çağırışları ilə qarşılaşır. Onlar narahatdırlar ki, Türkiyə tərəfindən İraq-Suriya sərhədinin şimal hissəsinin bağlanması Tehran tərəfindən yaradılan İran-Şərqi Aralıq dənizi quru körpüsünü sual altına alır. Bu ilin əvvəlindən Türkiyə PKK-ya qarşı Sincara qaçılmaz hərbi yürüyüş hazırlayandan sonraki son həftələr İraqın hərbiləşdirilmiş birləşmələri Türkiyəyə ultimatum göndərib və daha əhəmiyyətlisi budur ki, Sincara kömək üçün Əsab Əl-Qəfif şiə qruplaşmasını yollayıb. Bu birlik ötən ilin əvvəlindən tanınmağa başlayıb və fevralın 15-də İraqın şimalında Türkiyənin hərbi postuna raket attığını bəyan edib. Bu o mənaya gəlmir ki, İran Türkiyə ilə birlikdə PKK ilə mübarizədə maraqlı deyil. PKK döyüşçüləri dəfələrlə İran-Türkiyə qaz kəmərinə hücum edərək bölgədə Tehranın iqtisadi maraqlarına qarşı durublar. Ancaq ehtimal ki, PKK-ya qarşı İranın Türkiyədən fərqli yanaşması var və bu zaman o eyni vaxtda bir neçə qruplaşma ilə mübarizə aparır. Lazım olanda isə daha uzaqdakına qarşı nisbi dözümlülük, Türkiyə isə qıcıq göstərir. Türkiyə-İraq ticarəti artır. Ekspert davam edir. Ankara bu yaxınlarda İraqa elektrik enerjisi ixrac etməyə başlayıb. Amma bununla yanaşı Türkiyə iqtisadi imkanları itirir. Xüsusilə də İraqın şimalında, Fransa və Birləşmiş Ərəb Əmirliklərinin sayəsində.
Bu ilin əvvəlində Türkiyə podratçıları İraq Mosulunda beynəlxalq aeroportun təmini məsələsində Fransalı rəqiblərini uduzublar. Türkiyə bu layihəni çoxdan gözaltı eləmişdi və bu tarixi baxımından Mosulu özünün təbii təsir dairəsi hesab edirdi. Eyni zamanda Birləşmiş Ərəb Əmirliklərinin qaz şirkətləri İraq Kürdistanında yüksək fəallıqları ilə seçilirlər. Siyasi şərhçi Bədavinin fikirləri başqa mənbələrin məlumatları ilə də təsdiqini tapır. Xüsusilə Fransanın, Amerika Birləşmiş Ştatlarının və digər anti-Türk bloku üzvlərinin PKK-ya və Ermənistana təsiri, onların terror əməllərinə hərbi siyasi dəstək verilməsi təksib edilməz faktlarla faş olur. Məsələn, fevralın 22-sində Azərbaycan kütləvi informasiya vasitələrinin yaydığı bir məlumata deyilirdi ki, İraqın şimalındakı Qara bölgəsində Türkiyə ordusunun həyata keçirdiyi xüsusi əməliyyatın girişində sağ ələ keçirilmiş PKK terrorçuları dindirilmə zamanı təşkilatın xarici dəstəyi barədə önəmli məlumatlar veriblər. Bu barədə Türkiyənin Yeni Şafaq qəzeti yazıb. Təslim olan terrorçu deyib, Türkiyə silahlı qüvvələri İraqın şimalında əməliyyat keçirməzdən əvvəl iki ölkə, Rusiya və ABŞ vurulacaq nöqtələri 30 dəqiqə əvvəldən PKK-ya xəbər verirdi. Həmin PKK-çı təmsil etdiyi təşkilatın Fransa, ABŞ və Suriya kəşfiyyatı ilə əlaqələrinin olduğunu da deyib və bildirib ki, ABŞ PKK-ya buldozerlər, ekskavatorlar, yük maşınları və zirehli maşınlar verir. Fransa isə pilotsuz uçaqlarla havadan əldə etdiyi görüntüləri və koordinatları təşkilat ötürür. Maraqlısı odur ki, bu dövlətlərin əksəriyyəti terrorla mübahisə apardıqlarını bəyan edirlər və hər biri PKK-nı terror təşkilatı kimi tanıyır. Ancaq əl altından ona dəstək verməkdən utanıb çəkinmir. Üstəlik də bütün bu çirkin fəaliyyət demokratiyadan dəm vuran həmin ölkələrin xilafi demokratlarının gözləri qarşısında həyata keçirilsə də, gerçəkdə onlar susmağa üstünlük verirlər. İmperialist ölkələrin belə iyrənc davranışı təcrübədə terror və xaç ifadələrinin tam mənada assosiasiya etməsinə gətirib çıxardı. Belə ki, həmin ölkələrin demək olar hamısı xristianlığın hakim olduğu diyarlardır. Müsəlman ərəbləri və farsları isə məhz onlar yoldan çıxardırlar.